Həkim söylürsünüz ki, əslində həftə sonları ictimai nəqliyyatın fəaliyyət göstərməməsini müəyyən mənada başa düşmək olar. Çünki söylədiyiniz kimi bəzi hallarda insanlar tənbəllik edirlər ki, ictimai nəqliyyat işləmir, qoy getməyim filan yerə və yaxud da qoy bunu etməyim, növbəti günlərdə edərəm. Amma digər tərəfdən dünən millət vəkilləri də buna dair etirazlarını bildirmişlər və söyləmişlər ki, bu sadəcə taksi xidmətlərindən insanlar daha çox yararlansın deyə atılan addım oxşuyur. Sizin fikrinizcə, həftə sonları ictimai nəqliyyatın fəaliyyətinin bərpası indiki mərhələdə və yoluxmanı nəzərə alsaq, bu 150-250 arasında dəyişir. Nə qədər təhlükəlidir? Bir qədər də sayı artıra bilər. Bax, bu hal-hazırda 150-200 arasında olan yoluxmanın sayını bir qədər də artıra bilər. Amma dəhşətli bir faciəyə inanmıram ki, səbəb olsun. Faciəyə səbəb olan məqam insanların şəxsi intizamından daha çox asıldı. Nəinki ictimai nəqliyyatın işləməyindən. Əgər ictimai nəqliyyat işləyə-işləyə, orada da qaydaları riayət olunacaqsa, operativ qaydaqiyyat tərəfindən təyin olunmuş qaydaları riayət olunacaqsa, niyə də ki işləməsin? Həftənin 5 günü işləməyir. İşləsin 6-cı bazar günündə. Düzdür, 6-cı bazar günü sıxlıq çox olur. Və virusun yoluxdurma faktorlarından biridir bu. Sıxlıq virusun ötürülmə faktorlarından biridir, əsas faktorlarından biridir. Yəni, keçən dəfə deyəsən demişdim, bax, bu studiyada bir 50 nəfər olsaq, içimizdə biri xəstə olsa daha tez ötürüləcək. O var. Amma artırsa da, bugünkü gün üçün yaranmış vəziyyəti kritik səviyyəyə gətirib çatdırmayacaq. Çünki ölkədə yay tətillərini nəzərə almaq şərti ilə təhsilimiz yoxdur. Yerdə qalan heç bir qadağa qalmayıb.